şəraitim bu. 21-ci əsrdə üzr istəyirəm, mənim ayaq yolu şəraitim bu. Hamamım yoxdur. Heç bir ev əşyalarından demək olar ki, mən hamısından yəni su damcılarının yeridir. Kirişə demək olar ki, yoxdur. Uçuq vəziyyətdədir. O hamısı su. Su yağış yağanda su içəri girir də yəni. Kirişəni çıxıb baxa da bilərsiz də evdə qalmayıb onların altına. Kanalımıza müraciət edən Yardımlı rayonu Peştəsər kənd sakini Vilayət Bəşirov bildirir ki, ailəsi ilə birlikdə qəzalı vəziyyətdə olan evində çətin durumda yaşayır. Əlavə edir ki, 6 uşaq atasıdır. Maddi vəziyyətə görə 2014-cü ildə doğulan üçəm qızlarının heç bir xəstəliyə qarşı peyvəndini etdirə bilməyib. Yardımlı sakini qeyd edir ki, vəziyyəti ilə bağlı aidiyyatı qurumlara müraciət etsə də heç bir nəticə yoxdur. 6 uşaq atası yani. Heç bir yerdə işləmirəm. Vəziyyətim çox necə deyim, xoşa gəldi. Çətindir, dolanan uşaqları saxlayırsan dolanan. Yəni 2014-cü ildə 3-3 qız uşaqlarımız anadan olub. Bugünkü günə qədər də heç bir köməklik olunmayıb. Yolxucu xəstəliyə qarşı heç bir peyvənd vurulmayıb. Hansı idarəyə işdən getmişəm mən. Mənə iş verilməyib. Prezidentimizə, xanımına müraciət eləmişəm. Adiyyəti orqanlarının hamısına. Mən heç bir nəticə çıxmayıb. İcra hakimiyyətinin nümayəndələri dəfələrlə gəlib şəraitindən. Kimlər gəlib? Bilmiyorum. Şahid olubdu. Mir Camal adında icra nümayəndəsi. Əfsanə Məmmədova. Nə dedilər? Sizə nə dedilər? Gəldilər nə dedilər sizə? Burada evizə baxın. Əfsələrimlə bağlı gəldilər. Baxdılar şəraitimə, həqiqətən də yəni təsdiqlədilər ki, yəni acınacaqlı vəziyyətdir. Yəni heç bir kömək olmadı. Meşəyid arasında işləyirdim, yəni ərzə yazdığım üçün, kömək istədiyim üçün dövlətimizdən ona görə məni yəni, müəyyən sıxışmələrlə sıxışdırdılar ki, sən belə... Niyə haqqı tələb edirsən? Yəni ərzə yazırsan, belə falan bizi narahat elətdirsən. Xəstə idim, xəstəliyimlə bağlı ərzə yazdım ki, xahiş edirəm, məni işimdən azad edin, sağalıb işimə dönəndim. Məcbur elədilər səni, ərzəni yazdırdırdılar da, belə çıxır. Bəli, elə çıxdı, yəni mən onu demək istəmədim, amma bu tür indiki günə qədər də yəni vəziyyətin pislik dəfələrlə getmişəm, ərazi nümayəndəsi də gəlib olub, icra nümayəndələri ilə burada yəni kömək edəcək. Axırıncı məşğulum da bu son bir iki gündə gəlib ki, bir şey də təsdiqləyib, bu üç uşaqla dünyaya gələndə keçmiş yardım rayonunun icra başçısı Sevinç müəllim sağ olsun, yəni böyük köməkliyi elədi. 100 manat yardım yazdım üç uşaqlara görə, onu da ərzə yazdığıma görə kəsdilər. İmanov Zakir müəllim öz üzümə söylədi ki, sən ərzə yazırsan, bizi narahat edirsən, ona görə sən o yardımı dayandıracam. Onu indiki günə qədər də getmişəm də, yəni məşğulla rəsmi olaraq üstümüzə məşğul göndəriblər ki, yardım rayonunun icra aparatının xeyriyyə fondu ləğv olub, sizə o yardım düşmür. İşimdə, meşəyid arasında da işləyən vaxtlarda da çox xoşa gəlməz hallarla rastlaşırdım. Adıma iki dənə saxta yolla kart açmışdılar. Mən pul görmürdüm. Bankomat kartı, yəni maaş aldığın kartı. Obrusu kimdə idi? O bir karton araşdırıldı, 102 xidmətinə məlumat verdi, polis tərəfindən araşdırıldı, meşəyid arasının müdiri tərəfindən götürüldü. O yolla da mənim işimdən nəsə uzaqlaşdırdılar. Və onun nəticəsi olmadı, yəni o tədbir görülmədi o haqda. Heç bir tədbir görülmədi, sadəcə araşdırdılar ki, bir səhvdə olub, belə... Sizə dəyənziyanda ödənmədi? Ödənmədi. Vətəndaş ona nə yardım qutusunun, nə də 190 manat birdəfəliyi müavinətin verilmədiyini bildirir. Əlavə edir ki, haqqını istədikdə isə sənə yardımın aidiyyatı yoxdur cavabı verilir. 2018-ci yanvar ayından qeydiyyat deyən dəfələrlə getmişəm də soruşub təhsilin nədir demişəm, orta deyib, orta təhsillərə bizdə iş yoxdur. Mən də dedim ki, o ali savadım olsaydı mən heç bura gəlməzdim. Yəni bugünkü günə qədər də dəfələrlə gedib maraqlanmışam. Heç bir nəticə olmuyor. Bu Heydər Əliyev fondundan indi produkt paylanır, yardım. Olan heç bir ərazi nümayəndəsi deyil, sənə aidiyyəti yox. Müraciət eləmişsən ona. Müraciət eləmişəm, şifahi formada, yəni idarədə, gündəli idarəsində olur, getirəm yanına. Mənə xəbər vermək deyil, eşitdim ki, siyahı tuturlar ki, imkansızdır.
getmişsən deyirsən, sən bundan yararlana bilməz. Niyə? 190 manat da vermirlər, heç bir yardım ya köməkli göstərilmir. Xəstəliklə bağlı heç bir yerə. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara səslənir və ona yardım edilməsini xahiş edir. Şəraitim bu. 21-ci əsrdə üzr istəyirəm, mənim ayaq yolu şəraitim bu. Hamamım yoxdur. Heç bir ev əşyalarından demək olar ki, mən hamısından. Yəni, normal yaşayış yoxdur da yaşaya bunu. Mən nəyin gizləyim bunu, mənim olacaq burada hamısı göz qabağında. Gəlib şəraitimdən tanış olurlar dəfələrlə, amma heç bir nəticə vermir. Su damcılarının yeridir. Kirişə demək olar ki, yoxdur. Uçur vəziyyətdədir. O hamısı su. Su yağış yağanda su içəri girir, deyə ona. Kirişəni çıxıb baxada bilərsiniz, evdə qab-qalmayıb olanın altına. 21-ci əsrdə Azərbaycan vətəndaşı gör harada yaşayır. Mənim şəraitim budur, bax. Qəzalı vəziyyətdədir, içi kökü bir yer. Bu hər an təhlükədədir, dev uçub, yatdığınız yer dev uçub tökülə bilər üstünüzə. Yəni, məcburiyyət qarşısında yaşayan burada. Heç bir yerdən də heç bir köməkli olmur. Bunun şəklini çəkib göndərirdiniz, harası? Göndərmişəm, hamı. Göndərmişsiniz. Baxırlar da şəkillərə, inanmayıb gəlib özdə bir öz gözləri ilə də görürüz. 21-ci əsrdə Azərbaycan vətəndaşı gör, necə yaşayır? Allah rəhm eləsin. Yəqin ki, bundan sonra lazım olan orqanlar, prezident aparatı, prezident, Erban xanım bunları görüb köməkliyi göstərər inşallah. Heç bir insan ağlasın, sığışdıra bilməyəm ki, mənlə başqa burada kimsə yaşaya bilər. Yəni, məcburiyyət qarşısında yaşaya. Ərazi nümayəndəsi gəlib özü baxıb dəfələrlə, ərazi nümayəndəsinə sual vermək lazım. Sən özün bu şəraitdə yaşaya bilərsən, ünvanlı yardımı mən dəfələrlə 3 ildə əlləşəm, onu mən üçün. Görəsən, Ayaz Əsgərov, Mahir Mirzəyev, Zakir İmanov, Azər Xamiyev bu şəraitdə yaşayar. Bu, elə koronavirusu, virus buradadır da, qardaş. Bu ailəyə dəstək olmaq lazımdır, həqiqətən də. Bu dövlətdən, dövlətin məmurlarının onsuz da bizə xeyir gəlməyib. Görürsünüz, vətəndaş. Heç bir köməkli olunmur, heç bir dəstək olunmur bu ailəyə. Onun dəfədə hədə qorxu ilə yola salıblar məni, ondan da sonra da vətəndaşa məmur hədə qorxu gəlir ki, niyə şikayət edirsən, niyə haqqı tələb edirsən?